nəğməsini, ürəkdə yanan işıq, damarda qan oxusun. Ölməz Əhməd Cavadın Azərbaycan şeirini, ölməz Səməd Qurğunun Azərbaycan şeirini, Azərbaycan oxusun, Azərbaycan oxusun. Əziz hörmətli müəllimlər və şagirdlər, hamınızı bu əziz bayramda xoş gördük. 18 oktyabr Milli Müstəqillik gününə həsr olunmuş tədbirimizi açıq elan edirik. Bildiyiniz kimi, xalqımızın keçməkeş mübarizələrlə dolu tarixi bir yol keçmişdir. Bunların hamısının bir məqsədi, bir məramı olmuşdur. Azadlıq, müstəqillik. 20-ci əsrdə Azərbaycan xalqının ən böyük nailiyyəti də məhz müstəqil Azərbaycan dövlətinin yaradılmasıdır. Öz müstəqilliyini bərpa edən ölkəmiz artıq demokratik, hüquqi, dünyavi dövlətin möhkəm təməlini qoymuşdur. Ona görə də 20-ci əsr xalqımızın yaddaşında dövlətçilik, müstəqillik, ərazi bütövlüyü uğrunda mübarizə əsri kimi qalacaqdır. Bu dövr ərzində nə qədər ağır sınaqlardan keçdik. 20-ci yüzyılın sonuna yaxın qarşılaşdığımız problemlər bəlkə də o sınaqların ən məsuliyyətlisiydi. Çünki burada söhbət ayrı-ayrı şəxslərdən deyil, bütöv bir millətin taleyindən azad və müstəqil yaşaya bilməsindən gedirdi. Ey bilik, sən mənimsən, yurdum yuvan, məhkənimsən, anan doğma vətənimsən, ayrılar uçarır candan. Azərbaycan, Azərbaycan, mən bir uşaq, sən bir ana, odur ki bağlıyam sana, hangi səmtə, hangi yana, hey uçsanma, yuvan sənsən, elim, günüm, obam, sənsən. Dağlarının başı qardır, ağ örpəyin buludlardır, böyük bir keçmişim vardır, bilinməyir yaşın sənin, nələr çəkmiş başın sənin, düşdün uğursuz illərə, nəs aylara, nəs illərə, nəsillərdən nəsillərə keçən bir şöhrətim vardır. Kız oğlum, kızım, bəxtiyarım. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit tapan arazları, sınamışam dostu, yarı, fəqət səndən gel düşəndə, ayrılır məndən düşəndə, saçlarıma mən düşəndə, duvar aylar, illər məni, dınamasın ellər məni. Hey, baxıram bu gündüzlərə, ala gözlü gündüzlərə, qara xallı ağ üzlərə, könül istər şeir yaza, gəncləşirəm yaza yaza. Ölməz könül, ölməz əsər, nizamilər, füzulilər, əlin qələm, sinən dəftər, de gəlsin hər nəyin vardır, deyilən söz yadigardır. Thank you.
qoruyub saxlamaq, onu qazanmaqdan qat-qat çətindir. Gərək sınaqlara hazır olasan, hər vəziyyətə və çətinliyə dözməyi bacarasan. Talih elə gətirdi ki, Azərbaycan bir əsrdə iki dəfə yüksəklik əldə etmək özünün suveren dövləti yaratmaq imkanı qazandı. Təəssüf ki, birinci imkan xarici müdaxilə, daxili çəkişmələr və beynəlxalq təminatı olmaması səbəblərindən itirildi. 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cumhuriyyəti cəmi 23 ay yaşadı. İkinci tarixi imkan bir də 70 il sonra yarandı. Sovet imperiyasının dağılması Azərbaycan xalqına öz birliyi istəyini bərpa etmək imkanı verdi. 1991-ci il, oktyabrın 18-də Azərbaycan Respublikası Ali Sovetinin sessiyasında Azərbaycan dövlət üstəliyi haqqında konstitusiya aktı qəbul olundu. Bu mühüm tarixi sənədlə xalqımız uzun illərdən bəri həsrətində olduğu azadlığına qovuşdu. Müstəqillik bayramındır. Bugün sənin Azərbaycan xoşbəxt gülər məqamındır. Yoxdur sənin Azərbaycan. Bugün sərbəst bir ölkəsən. Qonşulardan sən öndəsən. Uğuruna böyük əhsən. Safdır şənin Azərbaycan. Dünyaya səs salıb alın. Şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın. Uca ümmətin Azərbaycan. Liftin, qazın bir məlhəmdir. Düşmənlərə min aləmdir. Dostlarına kərəmdir.
1993-cü ildə xalqın təkidli tələbi ilə Azərbaycanda ikimizə və hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyev ölkəmizin istəqilliyini əbədi və dönməz etdi. Məhz ömürlü liderin zəngin siyasi təcrübəsi, yüksək idarəçiliyi bacarığı, vətənə olan mükəmmel sevgisi Azərbaycan dövlət istəqilliyini təhlükədən uzardı. Ulu Öndər ölkədə xaos və anarxiyanı cəmiyyətdə mümkün istirən iqtisadi, siyasi və mənəvi psixoloji gərginliyi aradan qaldırdı. Heydər Əliyevin yorulmaz səyləri nəticəsində qısa müddətdə Azərbaycan sözü ən nüfuzlu beynəlxalq təşkilatlarının köşkündən gəldi. Görülən işlər və atılan məqsəd yönlü adımlar Azərbaycanın bugünkü uğurları üçün ən etibarlı təməl oldu. Ulu Öndərin müstəqilliyimizi qorunub saxlanması və öncələndirilməsi istiqamətində yorulmaz səyləri bugün onun layiqli davamcısı Prezident İlham Əliyev tərəfindən davam etdirdi. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan siyasi, iqtisadi, sosial və hərbi sahələrdə qəzərə çarpan tərəqqi əldə edir. Azərbaycan yerləşdiyi bölgədə baş verən strateji, siyasi və iqtisadi prosedirlərin gelişinə təsir göstərmək qalqı da o ölkəyə çevrilir. Beləliklə, vaxtın olan dəmirlərinin tərəqqə doğru saxlanmış təqiliyimiz bu gün Prezident İlham Əliyevin rəhbərliyi ilə daha da möhkəmləndirdi və onun əbədiliyi təmin edir. Bütün bunlar bir daha deməyə söz verir ki, Azərbaycan müstəqilliyi əbədi və dönməzdir. You don't know.